Məcburi köçkünlərin problemlərinin həlli, xüsusilə də məşğulluqlarının artırılması dövlətin sosial siyasətinin prioritet istiqamətlərindəndir. Bu qəbildən daha bir layihə Azərbaycan hökuməti və Dünya Bankının birgə maliyyələşdirdiyi Məcburi Köçkün Gənclərin Dəstəklənməsi proqramıdır. Qaçqınların və Məcburi Köçkünlərin işləri üzrə Dövlət Komitəsi tərəfindən həyata keçirilən proqram barədə ətraflı növbəti sujetdə. Məcburi köçkün gənclərin dəstəklənməsi proqramı məcburi köçkünlərin yaşayış şəraiti və gəlir imkanlarının dəstəklənməsi layihəsi çərçivəsində həyata keçirilir. Məqsəd isə 2500 məcburi köçkün gəncin peşə təlimlərinə cəlb olunması, seçdikləri sahələr üzrə biliyə yiyələnməsi, təcrübə əldə etməsi, təlimlərin sonunda sertifikat və avadanlıqlar alaraq öz bizneslərini qurmalarına yardım etməkdir. 3 mərhələdə həyata keçirilən layihə çərçivəsində məcburi köçkün gənclər 40-dan çox istiqamət, mühasib, dərzi, çilingər, dülgər, bərbər, plastik qapı pəncərə ustası, dizayner, mebel ustası, xalçaçı, video operator, fotoqraf, şirniyyatçı, rəngsaz və s. peşələr üzrə təlimlərdə iştirak ediblər. Ağdam rayonundan məcburi köçkün Həcər Qəhrəmanova proqramın birinci mərhələsindən yararlanan 833 nəfərdən biridir. 10 aya yaxın bir müddətdə peşə, kompüter bacarıqları və biznesin idarə olunması üzrə təlimlərdə iştirak edib. Sonda isə seçdiyi peşə üzrə zəruri alət və avadanlıqlarla təmin olunub. Mən xalça peşəsini seçdim. Mənə xalça toxumağı öyrətdilər. 6 ay kursda olmuşam. İndi hal-hazırda burada iştirak edirəm. Avadanlığımı almaq üçün gəlmişəm. Mənə dəzgah veriləcək. Qaçı, həvə, xalçanı toxumaq üçün ip veriləcək və mən öz gələcək işlərimi həmin avadanlıqlarla quracam. Məşğulluq proqramının yaratdığı imkanlardan bəhrələnən Tofiqə Cəfərli və Aytac Əvəzova da kiçik sahibkarlıq üzrə uğur qazanacaqlarına, fəaliyyətlərini getdikcə genişləndirəcəklərinə əmindilər. Çünki lazımi nəticələr üçün bütün şərait yaradılıb. Həm seçdikləri sahələr üzrə bilik və təcrübə əldə ediblər, həm də müasir avadanlıqlarla təmin olunublar. Mən aid artıq hər şey bitdi, yekunlaşdıq. Demək olar ki, mən peşəkar bir saç ustasıyam. Sadəcə olaraq mənim bəzi avadanlıqlarla bağlı problemim var idi. Və bugün bizə o avadanlıqları təşkil edəcəklər. Hər birisi ilə avadanlıqlarla əhatə ediblər. Yəni, ütü stolumuz ütüdür, dərzilikdir mənim işim əsasən. Tikiş maşınıdır. Bütün nə tikişliyə lazımdırsa bu avadanlıqlarla bizi təmin ediblər. Alət və avadanlıqlarla təmin olunan növbəti məcburi köçkün gənclər isə Mingəçevir şəhərində məskunlaşanlardır. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi, Dünya Bankı, digər aidiyyəti orqanlar və media nümayəndələrinin iştirakı ilə məşğulluq proqramında uğurla iştirak edən gənclərə sertifikatlar təqdim olunub. Layihə 25 rayon və 5 şəhər əhatə edir. Əsasən rayon mərkəzində və eyni zamanda ucqar kəndlərdə yaşayan, özlərini peşə istiqaməti seçməmiş məcburi köçkün gənclərə əhatə edir. Bu gənclər bu layihədə iştirak etməklə özlərinin gələcək peşə istiqamətlərini seçirlər. Qeyd edək ki, layihənin birinci mərhələsində köçkün gənclərdən 833-ü 6 ay peşə, 3 ay kompüter bacarıqları üzrə təlim keçiblər. Təlimləri uğurla başa çatdıranlar 15 günlük biznesin idarə olunması təlimlərinə cəlb ediliblər. Samir Quliyev, Şahmurad Məmmədov, Səmayə Quliyeva, Xəbərlər.